Ha, bu gün məhəllə uşaqları Mərdanın ad günü qeyd edir. Bu da Mərdandır. Bu da bizim ağsaqqalımızın başda oturub. Mərdan, püflə. Əgər sönsə, anan ölməsəydi söndü. Molodes sənə, bu elementi söndürsə də bunun həyatı... Püfü çoxdur bunun. Bunun püfü çoxdur. Bazarda konserva çarşısında. Özel bir pazar mənzərəsi. Orada da bugün ilk qar yağır. İndi birazdan susuz gələcək. Altay Mamedov. Mamedovlar sortu. Ha, tort daha bir dənə yer verilə. Bu da bizim kasıb süfrəsi. Ay, sağ ol. Mərdə abi böyük xərcə salmışıq. Bu stonsun, limon almışıq. Ordubat limonu deyə almamışdı. Yani, Yusuf daha həyətdə ağaçdan dərəbdi. Əssalam. Yani bir nəfərdə qonağımız gələ bilər. Biri gələcək, biri də gələcək. Biri gəlir, biri də gələcək, gələ bilər.